Mən istəyirəm bir mövzu barədə, tamam, məlumat verim. Demək, bir qonağımız var, Oğuzdan gəlib, xoş gəlib, səfalar gətirib. 7 il əvvəl ailə qurur və hamiləliyinin 7-ci ayında, ötən dəfə demişdim, gecə saat 3 radələrində bir qadın düşünün, 7 aylıq hamilə olacaq və gecə saat 3-də qaynana ilə qaynata qapını açıb səni istəmirik deyib çölə qovacaq. Düşünməsi belə əslində insanın tüklərini ürpərdir. Və mənim üçün çox maraqlıdır. Nərminin həyat yoldaşı bu səhnəni necə izləyib? Onu evə salmağa cəhd edibmi, yoxsa sadəcə bir tamaşa kimi seyr edib, dalınca əl mi sallayıb? Nələr baş verib? Bütün bunları təfərrüatlı bizə Nərmin sabah danışacaq. Amma istədim ki, hər kəs Nərmini görsün. Sözü gedən gəlinimiz bu gəlindir. Gecə saat 3 radələrində qovulan. Uşağı da yanındadır. Bu uşaq idi mi sənin bətnində? Bu uşaq idi. Gəl əyləş, amma sabah səninlə ətraflı davam edəcəyik. Studiyanın ap havasına bir ölmüş.